Salam hər kəsə, xoş gördük dəyərlı şagirdlər. Ə, mən bu gün sizə Dövlət İmtahan Mərkəzinin 18 fevral tarixində keçirdiyi sınaq tapşırıqlarının ingilis dili suallarının izahını verəcəm. İlk öncə qeyd etdim ki, onlayn dərslərimizə qoşulmaq istəyənlər 070 535 35 55 nömrəsi ilə əlaqə saxlaya bilərlər. A, başlaq suallarımızın izahlarına. 56-cı sualda choose the correct proposition. Yənicə qrammatika suallarımızın izahlarını verirəm. Düzgün söz önünü seçin. Bir dəqiqə mən qələmimizi götürüm. Aha, düzgün söz önünü seçin. Baxın, burada everybody must sing good and pleasant things. Uh, sing felini görürəm. Sing düşünmək Düşünmək nə haqqında olar? Yəni think about ilə işlənən bir e, feildir. Everybody must think about good and pleasant things. Hər kəs yaxşı və xoş şeylər haqqında haqqında düşünməlidir. Yəni düzgün cavab B variantı. 57-ci sualda artikl ilə bağlı tapşırıqdır. Baxıram to tu var. Demək tu adi dərəcənin göstəricisidir. Tu-dan sonra adi dərəcə lazımdır. Mən A variantı easier-er müqayisə olduğu üçün çıxıram. C-də is ist e sifətim üstünlük dərəcəsi olduğu üçün yanlışdır. D-də yenə A müqayisə dərəcəsi olduğu üçün yanlışdır. B e variantı. İkinci tərəfdə B-də more difficult, D-də e most difficult. Aha, E variantında most sifətin üstünlük dərəcəsini most ilə düzəlir, amma Həmişə Z artiklı olmalıdır. Yəni sifətin üstünlük dərəcəsi Z artikllar düzəlməliydi. Z mos şəklində olmalı idi, amma olmadığı üçün yanlışdır. Düzgün cavab B variantı. 57-ci sualda makeup sentence cümlə qurulaşdırma ilə bağlı bir tapşırıqdır. Bu tapşırıqlarda demək nə edirik? Birinci həmişə mübtədamız gəlir, sonra xəbər, ardından ikinci dərəcəli üzvlər işlənir. Yəni birinci C ilə başlamalıdır, 4 ilə başlamalıdır, C A e, D variantları yanlışdır. Jane artıqla xəbər play it 4 6. Height and six. Burada height and six gizlanqaç deməkdir. Gizlanqaç, yəni Jane gizlanqaç oynayırdı. Yəni 4 6 3. A-da səhvdir. 6-dan sonra 2 gəlib. 5 uh, with her children yesterday deyilir. Jane dünən uşaqları ilə gizlanqaç oynayırdı. Düzgün cavab B. 57-ci sualda yenə artiklna bağlı bir tapşırıqdır. Aha baxaq New Zealandiya ölkə şəhər adları artikl ilə heç vaxt işlənməz. Yəni A, D, C variantı yanlıştır. Birinci tərəfdə artikl olmaz. İkinci tərəfdə Pacific Ocean, Sakit Okean ümumiyyətlə bütün soyövzələri həmişə the artikl ilə işlənir. B yanlıştır, qaldı E variantı. 60-cı sualın izahı ilə başlayaq. 60-cı sualda passive voice, düzgün passive voice-a olan düzgün cümlələri seçin, yəni məchul növdə olan düzgün cümlələri seçin. Sadəcə düzgün məchul növ quruluşu bizə lazımdır. A variantında couldn't translated, could modal feldir. Modal feillərin məchul növü necə düzəlir? Modal fel be + felin 3-cü forması, yəni couldn't be translated olmalı idi. Olmadığı üçün yanlışdır. B-də də learned burada ə, adi sadə keçmiş sadə zamanda işlənib, yəni to be forması yoxdur. Ə Onun üçün yanlışdır. C variantında was signed, ahan, was signed keçmiş zamanın məçhul növüdür. The contract was signed between the companies, saziş şirkətlər arasında imzalandı. Bəli, C variantı düzgün variantdır. D variantında they moved, adi sadə zaman, keçmiş, yəni məlum növdə olan zamandır, məçhul növdə olan zaman deyil, b kimidir. E variantında it is very health, bəli, burada da məçhul növ yoxdur. 61-ci sualda choose the correct variant düzgün variantı seçin. Baxaq bu tapşırığa. Aha, baxın, iki tərəfdə də belə xətt ola bilmən bu dialoqdur. Yəni bəzən şagirdlərimiz bunu quotation ayrıca sualın qarışdırır. Elə bilər ki, yəni təsdiqdəd isə o bizə tərəf inkardə olmalıdır. Amma quotation yəni belə vergüllə ayrılır bu hissə verilir. Belə olanda dialoq şəklində olanda həmin bax bu birinci cümlənin təsdiq idisə bu hissədə təsdiq olmalıdır. Yəni bizə bu hissədə təsdiq lazımdır. İncar B-də edə olduğu üçün, hə, D-də də var olduğu üçün yanlışdır və baxaq RZ-yə. Am cümldə cümlə nə ilə başlayıb? Z ilə başlayıb. Yəni mənə Z -a lazımdır. A, -a, A, A variantı bizə dəqiq yaza bilmədim qələmdən A variantı amma C də Z olduğu üçün yanlışdır. 62-ci ikinci sualda are you tying off of, of sözönüdür. Söz önündən sonra həmişə ing, yəni cərund işlənir. listening. Cavab B variantı. Baxaq. 63-cü növbəti sualımıza. 63-cü sualda choose correct modal verb düzgün modal felləri seçin. Baxaq. B variantında have to-su yoxdur, yanlışdır. A da able to olmalı idi. D-də hadn't to yoxdur. Yəni hadn't to, haven't to, hasn't to, needn't to ifadələri yanlışdır. Bunların sualı və inkarı özü ilə düzəlmir. Hadin sualı did ilə düzəlir, inkarı da did ilə düzəlir. D-də old-dan sonra to olmalı idi. Düzgün cavab A. 64-cü salda simple noun, sadə isimləri seçin. Yəni sadə isimləri seçin deyəndə biz şəkilçiləri və mürəkkəbləri çıxmalıyıq. Ada baxın, dom şəkilçidir. İsim düzəldən şəkilçidir. B variantında distinction tion, yəni isim düzəldən şəkilçi olduğu üçün yanlışdır. C variantında ship yenə yəni isim düzəldən şəkilçidir. Friendship dostluq deməkdir. Bəzən shipin şəkilçisi də ola bilər, cəmi mənasında da verir. Məsələn, spaceship kosmik cəmi battle ship döyüş gəmisi burada gəmi mənasını verəndə onda compound mürəkkəb isim olur amma burada friendship dostluq lqliq şəkilçisi ifadə etdiyi üçün derivative düzəltmə isimdir eca unemployment iki şəkilçi var an ön şəkilçi prefixdir min demsə suffix son şəkilçi olduğu üçün yanlışdır düzgün cavab xətcətdim düzgün cavab e variantı belə xətcək a moskva məscid island ada treja xəzinə 65-ci sualda correct interrogative sentence düzgün sual cümlələrini istəyir. Bizdən baxın bu hissəyə qədər həmən Bakht's of bu hissəyə qədər eynidir. Yəni burdan sonra bizə Ə hansı quruluş lazımdır? Köməkçi fel, mübtəda xəbər quruluşu lazımdır. Bizə dəqiqə vota qədər yanlış etdim, vota qədər. Köməkçi fel, mübtəda xəbər quruluşu, yəni A-da did ə, they use olmalı idi. Birinci köməkçi fel mübtəda sonra xəbər olmalı idi. B-də köməkçi fel olmadığı üçün yanlışdır bu hissədə. Ə, C variantında yenə köməkçi fel did yoxdur, yenə yanlışdır. D variantında did Köməkçi fel "did" mübtəda amma "use" felin birinci formasına qayıtmalıdır. Çünki "did"dən sonra felin birinci forması V1 gəlir. E variantında "did they use"? Bəli, E variantı düzgün bəli, cavabdır. Cavabdır. 66-cı sualda complex sentence cümlə tamamlamayla bağlı bir tapşırıqdır. Baxaq, ə, burada Hmm, how often tells stories? Baxaq burada stories hekayələr. Yəni nöqtədən əvvəl isimdir. E, ada what people laughed at what e, nisbi əvəzliyi yoxdur. Yəni what-dan əvvəl heç vaxt isim gəlmir. Onun üçün A variantı yanlışdır, B də yenə yanlışdır. Dəyimiz kimi what-dan əvvəl isim gəlmir. What nisbi əvəzliyi yoxdur. C düzgün cavab qalsın. Aha, biz e, hələlik D-yə baxaq. Baxın D-nə, e E-yə baxın bu iki varianta baxın. Z nəqtdədən əvvəl stories dedik ki cansızdır heykələr və cansız olanda bizə vit və zət nisbi əvəzliyi lazımdır. Z-də də zət var, d-də də, e-də də, amma bax ax stories cəmdə olan isimdir. Stories cəmdədirsə, xəbər də cəmdə olmalıdır. Yəni mix olan hissə cəmdə olmalıdır. Felin də sonunda bildiyimiz kimi s olanda həmin fel təkdə olur. Yəni d edə də mix var, edə də mix var. Onun üçün d e variantları yanlış variantlardır. Amma c də how often tells stories that people laughed at o test-test hecələr söyləyir. Hansı ki, insanlar gülür. Yəni insanların güldüyü test-test hecələr söyləyir. C variantı düzgün variantdır. 67-ci suala baxaq. 67-ci sualda an, nida cümləsi ilə bağlı bir tapşırıqdır. A variantında e vot olan cümlədə bir isim birmübtədadə olur. Storm isim, it onun ə, bəli mübtədadəsi artikl da olduğu üçün b düzgündür. 2-dən burada has hold, burada has hold ikisi bir yerdə gedir. Yəni bir isim hesab olunur. You da mübtədadə. Bəli artiklını da verib 2-də də bir yanlışlıq yoxdur. C variantında hadan dərhal sonra heç vaxt artikl gəlməz. D variantında is xəbərin yeri həmişə cümlənin sonunda olmalıdır. 1 2 b variantı düzgün variantdır. 68-ci sualda correct definition sözün definition-i istəyir. To defeat məğlub etmək deməkdir. Baxaq A variantında to save somebody from danger situation təhlükəli bir vəziyyətdə kimisə qorumaq, xilas etmək, xeyr. B-də to protect somebody or something from attack kimisə və ya ki, nəqdəki nəsə bir şeyi hücumdan yenə qorumaq yanlışdır. C-də to help somebody in a difficult situation çətin bir vəziyyətdə kiməsə kömək etmək, xeyr, yanlışdır. To keep somebody safe from harm, zərərdən, ə, təhlükədən kimisə xilas etmək, D yanlışdır. E variantı to win a victory over someone in a battle, competition, etc., döyüşdə və yaxud daçı ki, yarışda kimisə üzərində qələbə qazanmaq, yəni bəli, onu məğlub etmək deməkdir. Düzgün cavab E variantı. 69-cu suala baxaq. Lan. Yenə ə, baxaq to the core this you variant. Aha. He want to know. Baxaq, cümlə tamamlamayla bağlı bir tapşırıqdır. Amma burada nə etmək lazımdır? He want to know o bilmək istərdi. İlk öncə mən burdan zətf çıxım. Niyə? Çünki bəzi fellər vardı ki, zətf bağlayıcısı ilə iş, iş, işlənməz. Want to know, want to be interested, tell. Bunlardan sonra zətf bağlayıcısı gəlməz. Baxaq, növbətçiləri o bislər tərcümə ilə çıxılacaq. He want to know o bilmək istəyir. Why I was excited. Mən niyə həyəcanlandım? Mənim niyə, nəyə görə həyəcanlandığımı bilmək istəyir. Bir düzgündür. İcidə o bilmək istəyir mən nə həyəcanlandım alınmır. Burada yəni alına bilərdi. Həmin bu hissiyə what yazsaq, axıra for yazsa idik. Bəli olardı. Çünki what for vaya bərabərdir. Niyə, nə üçün deməkdir. Amma ikisi yanlışdır. Revonti tno if i was excited o bilmək istəyir mən həyəcanlandımmı bəli 400 gün cavab 5də o bilmək istəyir o witch i was excited mən hansı nə həyəcanlandım xeyr yenə tərcümə alınmır 1 4 d 70-ci sualda yeslədik my aunt any words because her vault van. Aha, dünən mənim ə, xalam yeni bir saat aldı ə, çünki onun köhnə saatı oğurlanmışdı. Demə onun köhnə saatı əvvəldə keçmişdə olur. Bu hissə bizə keçmişdə lazımdır. Am baxaq ə, B variantında, yəni bu hissə bizə keçmişdə lazımdır. Çünki mənə yeni saatı alıb onun köhnə saatı oğurlanıb. Yəni oğurlanma hissəsi əvvəldə olub, keçmişdə oldu. Yəni bu hissə keçmişdədir, amma B-yə baxın, have indiki zaman, hətta uzlaşma da zaten pozulur. D-də də yenə has indiki zaman olduğu üçün yanlışdır. C-də də yenə has stolen indiki bitmiş olduğu üçün yanlışdır. Baxaq. Bolt yesterday my bolt and your watch dünən mənim xalam yeni bir saat aldı. Çünki onun yeni saatı A variantı məlum növdədir. Onun yeni səhatı oğurlayıb, yoxsa E variantında oğurlanıb? Bəli, əlbəttə ki, səhat oğurlanar. Yəni bizə məçul növb quruluşu lazımdır. Düzgün cavab E variantı. 71-ci də altından xətt çəkilən sözləri əvəzlişlə düzgün əvəzlişlə əvəzlənməsini istəyir. Baxaq, burada z this later later məktub cansız isimdir. Cansız isimmidə bildiyimiz kimi it əvəzliyi əvəzləyir, amma later isə təkdə Yəni bizə cəm əvəzlik lazım deyil. Zem cəmdir, ze cəmdir. Çıxırıq. C variantında it is. It is isimlə işlənən yəli keçəvəzlikdir. Yəni it is-dən sonra isim gəlir. Amma bu hissəcə to Mr. Brown-un isim yoxdur. İsim olmadığı üçün yanlışdır. Olmaz. Birdə sent ahan this letter-i ikisinin də də it var. İkinci tərəfdə Mr. Brown kişidir çi olduğu üçün him işlənir. A variantı yanlışdır. Həm şi qadına aittir, həm də ki adlıqaldır. Adlıqal cümlənin sonunda da işlənməz. Düzgün D variantı. Baxaq mətn suallarımızın izahları ilə mən mətn sualımızın mətnimizi mən tərcümə edim, sonra keçək izahlara. Demək, The word paper is derived from the name of plant papyrus. Beads grows along the Nile deyir ki, papyrus sözü bitki kağız sözü bitki papirus adından yaranıb hansı ki Nil boyunca böyüyən deməkdir. Before paper excited people communications or pictures and symbols carved on the tri letters and cave walls. Kağız istehsal yaranmamışdan əvvəl insanlar mağaraların divarlarının qatları üzərində və yaxud da ki ağacların üzərində həkc olunmuş şəkillər və simvollar vasitəsilə ünsiyyət saxlayırdılar baxaq mən bu hissədən ha bu hissədə deyir ki 2000-dən əvvəl 2000-ilə əvvəl Çinçə e, ixtiraçılar e, ünsiyyəti yeni səviyyəyə gətirdilər və onlar kağız vərəqlər istifadə etdilər, öz şəkillərini e, və yazılarını qeyd etmək üçün kağız vərəqlər istifadə etdilər. Bu hissədə də Çinlər fərqli bitkiləri su ilə qarışdırdılar və onu xüsusi formaya gətirdilər. Sonra mayeni sıxıb çıxardılar və günəşin altında qurutmaq üçün bu materialı astılar. Ona görə də kağız yarandı baxaq ikinci tapşırığa mən belə yəni tərcümə ingiliscə oxumadan tez-tez tərcümə etdim ki suallarımızın izahlarına keçək. 2-də it took more ah ha five centuries to make. Aha deyir ki, ə, kağız ə, düzəltmə prosesini öyrənmək üçün avropalılara 500 ildən çox vaxt lazım idi. Bu hissədə də deyir ki, ə, ilk ə, kağız zavodlarından biri İspaniyada tikildi və tezliklə Han İspaniyada tikildi. Sonra kağız və tezliklə də bütün Avropaya Avropada da ə, həmin ə, bir kağız istehsal olundu. Sonra bu hissədə deyir ki, amma Amer Amerikan kağız zavodları həmçinin kağız düzəltmək üçün sin metodundan da istifadə edirdilər. Kağıza olan tələbat artdıqca ölkədəki zavodlar ahan odun taxta daha ucuz olduğu üçün həmin bu parçasının istifadə metodunu ağaclara dəyişdilər Recycling has always been a part of paper making. Çağız yenidən emal həmişə çağız istehsalının bir hissəsi olub. Bu gün papermaid from recycling, aham bu gün çağız davamlı idarə olunan meşələrdə yetişdirilən və təkrar emal edilən ağaclardan əldə edilir. Ana təkrar emal edilən ağaclardan əldə edilir. Ə, hamıs, biz nə qədər çağız istehsal etdiyimizi öyrənsək, hər il nə qədər çağız istehsal etdiyimizi öyrənsə, yenidən emalın vacibliyi daha aydın olar. Yenidən emal yalnız bu hissə yoxdur, bu hissə çoxcuma enerji sözü olar. Yenidən emal yalnız enerjini qormur, həm də ki o suyu da qoruyur ə, və çirklənməni azaldır. Aha, demək mətnimizi tərcümə etdik. Keçən indi tapşırıqlarımızın izahlarına baxaq. A <coughs> burda sualdır. Why did America stop using clothes in paper making? Amerikalılar kağız istehsalında parça-nın istifadəsini niyə nəyə görə dayandırdılar? Baxaq, nəyə görə dayandırdılar? Now variantında the demand for paper making became less important. Çağız istehsalının tələbatı daha ə, daha az vacib idi, yəni daha az olduğu üçün. Amma bu burada elə demir, çağırın baxın, the demand for paper quruçağız istehsalının tələbatı artdıqca, yəni tələbatı az deyildi. Yəni həmin hissə yanlışdır, A variantı. B variantında a lot of photo was required in the use of clothes deyilir. Çoxlu su tələb olunurdu həmin bu parçasının istifadəsində. Çoxlu su tələb olunurdu. Xeyr, yəni yanlış variantdır. C variantında Amerikada yenidən emal olunan parça qeyr mümkündür. Yəni belə bir şey oxumadıq, tərcümə etmədik. D variantında the quality of the close was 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 zan z trees. Parçanın keyfiyyəti ağaclardan daha pis idi. Xeyr, belə şey oxumadıq. E variantında the cost of the wood was cheaper than close. Odunun taxtanın qiyməti daha doğrusu taxtanın qiyməti parçadan daha ucuz idi. Am, bəli, bayaq həmin hissəni oxuduq. Baxın, bu hissədə lambda bu hissədə oxuduqçu, taxta daha tipə ucuz olduğu üçün onlar parçadan istifadə metodunun ağaclara dəyişdilər. Yəni düzgün cavab nə oldu? E variantı. Düzgün cavab E variantı oldu. 73-cü sualda bu sizə Passing About mətni haqqındadır. A the Chinese printing styles Çin çap etmə üsulları xeyr, yanlışdır. B the paper factories in Europe Avropada kağız zavodları yeni yanlışdır. The history of the paper making kağız istehsalının tarixi, bəli, kağız istehsalının tarixindən söhbət gedir. The importance of recycling ə, yenidən emalın vacibliyi yanlışdır. The types of communication ünsiyyətin növləridir. Yəni mətində 3 paraqraf verilibsə, 3 üç paraqrafın içində də həmin sözün adı keçməlidir. Ola bilər, yəni bu hissələri görə bilərsiz mətində, amma bir hissədə verilir, bir paraqrafda verilir. Yəni həmin paraqrafda paragraf, verilənə mən mətnə onu həsr edə bilmərəm. Ona görə yəni paper making gördünüz ki, hər bir paraqrafda da istifadə olunub. Cavab C variantı. 74-cü sualda true according düzgün cavabı istəyir bizdən. Bir də people have always used close pieces to write their thoughts on. İnsanlar həmişə parçalardan öz fikirlərini yazmaq üçün parça hissələrindən istifadə edirdilər. Yo, həmişə deyir. Həmişə öz fikirlərini yazmaq üçün parça, yəni ümumiyyətlə oxumadıq. Bax bu hissədə baxın, çağız yaranmamışdan əvvəl insanlar necə ünsiyyət qururdular? Və mağara divarlarının üzərindəki qatlarda olan şəkil və simvollarla ünsiyyət qururdular. Və yaxdakı ağac onların üzərində həkk olunmuş şəkillərindən, simvollarından ünsiyyət qururdular. Yəni elə bir şey oxumadığımız üçün yanlışdır, olmadığı üçün yanlışdır. Həm də burada baxın, de, always insanlar həmişə istifadə edirdilər. Yəni bir yanlışdır. İcidə in-china paper making process includes several stages. Çində kağız istehsal prosesi bir neçə sev several stages, bir neçə mərhələdə verilirdi. Bəli, həmin hissə vardı. Bir neçə mərhələcə baxın. Different plants biz deyir. Əvvəlcə fərqli ə, su ilə fərqli bitkiləri qarışdırırdılar, sonra xüsusi formaya salırdılar, mayeni sıxıb çıxarırdılar və günəşin, günəşdə qurutmaq üçün bu nazik materialı asırdılar. Görürsüz, fərqlidir. Demə bu hissə düzgündür. 2 düzgün cavabdır. 3də z Americans use the Europeans still of paper making. Amerikalılar kağız düzəltmə ə, üsulunu avropalardan istifadə etdilər. Yəni kağız düzəltmək üçün Avropa stilindən istifadə edirdilər. Baxaq görə hansı stildən? Yox, baxın, Amerika paper factories Chinese method, Çin metodundan istifadə edirdilər. Yəni yenə yanlış cavabdır. 3 yanlışdır. Hə, 2-ni düz götürmüşdük. 4 də 2 4 qalır. 4 də Spain was one of the first countries where paper was produced in Europe. Deyil İspaniya birinci ə, ilk ölkələrdən biri idi ki, hansı ki kağız Avropada kağız istehsal olunur. Yəni Avropada kağız istehsal olunan ilk ölkələrdən biri idi. Bəli, həmin oxuduq, biz harda oxuduq? One of the first paper factories was built in Spain. Yəni İspaniyada ilk kağız zavodlarından biri yaradılmışdır düzgün cavabdır. Yəni baxaq görək düzgün cavab nə oldu? 2 4 Avropa stili ot sin city ol vəsəmişə ahan 2 4 C variantı. Baxaq 71-də, 75-də Before the invention of paper çağısın ixtirasından əvvəl nə olurdu? A variantı People in Europe used Papyrus for communication. Avropada insanlar ünsiyyət üçün papirustan istifadə edirdilər. Baxaq görək edirdilər. O papirusun hissəsi paraqraf bu hissədədir. Baxaq. Kağız yaranmamışdən əvvəl ünsiyyəti yenə baxıb oxuduq. Şəkillər və simvollardan. Xeyr, burada ümumiyyətlə Avropa sözü də yoxdur. Yəni bunu düz götürə bilmərik. Yəni bu hissə yoxdur. Həmin bax yəni gördüyünüz kimi yazılan hissə yoxdur. Yəni olmadığı üçün biz götürə bilməliyik. Həm də deyib Avropada, Avropada insanlar ünsiyyət qurmaq üçün yəni, orada heç Avropandadı çəkilmir. Papirustan istifadə ediblər. Sadəcə burada deyir ki onlar ünsiyyət qurmaq üçün ə, həmin bu mağara ə, divarlarının üzərində və vaxtdakı ağac ə, qatlarının üzərində hək olunmuş şəkil və simvollar vasitəsilə ünsiyyət, qurur, ünsiyyət qururdular. Becə, yəni həm həmin o hissə bizə lazımdır. The Chinese mix different plants to make cloth sheets. Çinlilər fərqli bitkiləri, yəni həmin bu geyim paltar vərəqləri düzəltmək üçün geyim parça vərəqləri üzü istərsəm palça parça vərəqləri düzəltmək üçün fərqli bitkiləri qarışdırırdılar. Ona görə üsiyyət xeyr, həmin hissə yoxuydu axı. Yəni kağızın baxın. Fərqli bitkiləri qarışdırırdılar kağız kağız vərəqlər almaq üçün. Am baxın burada bitkiləri də su ilə qarışdırırdılar, amma yəni kağız vərəqlər almaq üçün belə bir şey yoxdur. Yəni yanlışdır. Yəni yenə deyirəm, bizə həmin bax bu hissə lazımdır. Bu hissə lazımdır ki, ünsiyyəti bax communication bu hissə lazımdır. Çünki səhətdə necə yaradırdılar? Yəni nə ilə ünsiyyət qururdular əvvəllər? They the people had interactions rose drawing on the cave walls, mağara divarlarının üstündəki hansı şəkillər vasitəsilə. Bəli, bayaqdan dediyimiz, axtardığımız variant D variantında düzgündür. Baxın, D variantında həmin hissə qeyd olunub mağara divarlarının üzərində olan şəkillər vasitəsilə ünsiyyət qururdular. Həmin hissədə bayaq göstərdiyim kimi baxın, communication ünsiyyət nədir? Key falls. Mağara divarlarının üzərində olan şəkil və simvollar vasitəsilə ünsiyyət qururdular. Yəni düzgün cavab D variantı oldu. 75-ci sualda E variantında D Nil çayı istifadə olunurdu ünsiyyətin əsas hissəsi kimi. Yəni orada xeyr, elə bir şey yoxdur. Ünsiyyətin əsas hissəsi kimi istifadə olunmudu. Sadəcə həmin bu çağı sözünün mənası Nil boyunca ə, böyüyən deməkdir. Yəni ondan başqa Nilin adı çəkilmir. 76-cı sualda baxın Nadir at least three sentence deyir, 3 ən azı 3 dənə cümlədən istifadə edərək your opinion öz fikirlərinizi yazın. How will the paper making be in the future? E, kağız düzəltmə e, istehsalı, kağız düzəltmə prosesi gələcəkdə necə olacaq? Yəni sizcə, sizin fikrinizcə gələcəkdə necə ola bilər? Mən öz versiyalarımı sizə göstərim. Təbii ki, bu tipli tapşırıqlarda bizə your opinion deyir, öz fikirlərinizi yazın. Hər kəsin öz şəxsi fikri ola bilər. Yəni ona görə mən yazdığım variantlarla kimisə yazdığı cavablar üst üstə düşməyə bilər, amma yazdığı cümlələrin quruluşu düz olmalıdır. Mətnindən də olduğu kimi köçütmək lazım deyil, sadəcə biraz yaza bilərsiz, məzmi dəyişmiş formada ola bilər. Yəni yenə deyirəm, hər kəsin öz fikri var, sadəcə mən öz versiyalarımı sizə göstərəcəm. Aha, baxın yazdığım cümlələrə. I think, I think in my opinion, bu sözlərlə başlaya bilərsiz. Mən düşünürəm, mənə görə, mənim fikrimcə, demand for paper making will increase in the future. Çağız istehsalına tələbat gələcəkdə artacaq, mənə görə, mən düşünürəm ki, in my opinion, people will be able to use more online messages and sources in the future. E, fikrimcə, e, mən mənə görə, insanlar gələcəkdə daha çox onlayn metod və mənbələrdən istifadə edəcəklər. As the feature of paper manufacturing will be shaped bizə ekonomik, uh, environmental and uh, technology kağız e, e, istehsalının gələcəyi e, necə ola bilər? İqtisadi, e, ətraf mühit və texnologiya tərəfindən formalaşdırılacaq. Yəni düşünürəm ki, kağız istehsalının istehsal prosesi gələcəkdə iqtisadi e, ətraf mühit və ekonomiya tərəfindən formalaşacaq. Yəni mənim fersiyaların cavablarım bunlardır. Növbəti sualımıza baxaq. 77-ci sualda rahatsı ha sinonim istəyir. Yəni veryə yes sözünün sinonimini istəyir. Veryəs müxtəlif, fərqli deməkdir. Paraqraf 1-də istəyir. Baxaq, paraqraf 1-də veryə yes sözünün sinonimi nə ola bilər? Different sözü idi. Baxa görə, ahan baxın different different sözü, yəni cavab differentdir. 77-nin cavabı different. Fərqli, müxtəlif deməkdir. Veriya sözünün sinonimidir. 78-ci sualda yenə cümləni tamamlamaq istəyir. Recycling is important because. Yenidən emal vacibdir, çünki nəyə görə? Yenidən emal haqqında baxın, paraqraf ən axırıncı paraqrafda danışıb. Yenidən emal 3-cü paraqrafda. Yenidən emal vacibdir. Niyə nəyə görə vacibdir? Bu hissədə yazılıb ki, yenidən emal təkcə enerjini qorumaq həm də yəni suyu da qoruyur, çirklənməni azaldır. Yəni mən bu hissələri bu hissədən yazmalıyım və bizə ə, dəyişərək yazmaq tələb olunur. Baxın Bu hissədə list two words, ən azı 2 dənə sözü dəyişərək, yəni ən azı 2 dənə sözü dəyişsəz tam bal veriləcək sizə. Am um, mən öz yenə cümlələrimi sizə göstərim. Mən burada save sözünü dəyişmişəm. Um, save sözünü məsələn prosof yaza bilərsiz, protect sözü ilə əvəz edə bilərsiz save sözünü. Bir də bu hissədən mən dəyişmişəm. An cümlələrə baxaq. E, 78-də It also pros preserves water and to reduce air pollution yenicən emal vacibdir çünki o suyu qoruyur və çirklənməni azaldır. Yenə dediyim kimi orada save sözü idi. Mən onu preserve qırmızı ilə yazılanlar dəyişilmiş sözlərdir. Preserve sözü ilə əvəz etdim və orada daha az çirklənməni daha az edirdi. Mən də reduce sözü ilə əvəz etdim və yazdığım cümlə budur. Yəni 78-in cavabıdır. Növbətə sualımıza keçək. Keçə dedim 79-a. 79 definition definition, A 79-a definition istəyir. Definition paraqraf 2-dən. I need for something to be sold or supplied. Satılmaq, təhziz edilmək, təmin olunmaq, satılmaq üçün nəsə bir şeyə ehtiyac. Nəsə bir şeyə ehtiyac. Tə, demand sözüdür, tələb olunmaq sözüdür. Baxaq, paraqraf 2-də həmin söz verilib bizə. Demand tələb etmək deməkdir. Ahan, diamant. 79-cu cavabı diamant tələb etmək. Ahan. Növbəti sualımıza baxaq. Keçid dedik. Növbəti sualımıza, Ahan, dinləmə tapşırıqlarımızın sualına baxaq. Ə, dinləmə mətnimizin versiyası, mən bu dinləməni ə, internetdə araşdırdım və qarşıma ə, belə təxminən belə bir şey çıxdı. Yəni bu dinləmə ilə bağlı. Ə, sadəcə mən mətnin dinləməsi də var versiyasında tapışam. Dinləməni mən dinlədiyim üçün sizə ancaq tapşırıqların üzərindən izah edəcəm. Demək, ə, dinləmə nə haqqındadır? Kofe Bu fəsilələrinin tarixi haqqındadır. Bəhəq 80-ci salda what uh, the passage is mainly about dinləmənin haqqındadır. Ada festivals held in Stockton uh, Stocktonda olan festivallar yanlışdır. Women's daily activities qadınların gündəlik fəaliyyətləri yanlışdır. The history of coffee breaks kofi fasilələrinin tarixi bəli cavab C düzgün cavabdır. Tobacco factories in Norway Norveydə olan hə, tütün fabrikləri yanlışdır. The lifestyle sentence, 19th century, 19-cu əsrdə həyat tərzi yanlışdır. 80-də düzgün cavab C variantı. 81-də "The statement is true according in the passage" mətnində true according düzgün cavabı istəyir. Adam, Norwegian housewives worked as a local wagon company. Norveydə evdar qadınlar yerli vaqon şirkətində işləyirdilər. Orda local wagon şirkətində Ə, həmin bu qadınların həyat yoldaşları işləyirdi amma özləri isə bütün zavodlarda işləyirdilər. Yəni bütün şirkətdə işlədirdilər, lokalda həyat yoldaşları özləri yox. Onun üçün A variantı yanlışdır. Sadə ən art fair and ə, car show are included in the festival. Ə, burada incisənət yarmarkası və maşın şousu da festivala daxil idi. Ümumiyyətlə mən dinləmişəm, yəni belə bir şeyin incisənət yarmarkası, maşın şousu adı ümumiyyətlə çəkilmir. Yəni onun üçün B yanlışdır said in the festival people are invited to buy different kinds of coffee festivalda insanlar kofenin fərqli növünü almaq üçün dəvət edilirdilər bəli belə bir variant var idi kofenin fərqli növünü almaq üçün dəvət edilirdilər yəni onlara dəvət edilirdi ki həmin bu kofenin dadına baxsınlar və ən xoşladığı xoşladığının birini seçsinlər, yəni səs versinlər, səs verməyə qoydular. Yəni belə bir şey var idi. Dedə zero no activities for children in the festival. Festivalda uşaqlar üçün heç bir fəaliyyət yox idi. Yox, ümumiyyətlə də yanlışdır. Yəni festival olsun, bayram olsun, orada uşaq olmasın. Yəni də yanlışdır, amma yəni adı da çəkilmişdi. Uşaqlar üçün də xüsusi ilə fəaliyyət var idi, vurğulanmışdır. Edanial Coffee Breakfast Festival happens every autumn. Əm, hər il, yəni coffee Fasilələri festivalı hər payızda baş verirdi. Orda otum deyirdi, August. E, yəni Avqust ayında baş verirdi, payız deyildi. Düzgün cavab C variantı. 82-də yenə yəni, korrektansa düzgün cavab istəyir sualı. Why did the manager start giving everyone coffee breaks? Nəyə görə menecer kofe e, yəni hər kəsə verirdi. Kofe fasilələrini verməyə başlamışdı. Hər kəsə kofe fasilələri verməyə başlamışdı nəyə görə? Menecer. E, düzgün cavab burada bir də because women came back refreshed çünki qadınlar daha təravətli olsunlar, yəni özlərini daha gümrəh hiss etsinlər deyə onlara kofe fasilələri verirdi, verməyə başlayırdı. Yəni eyni bu cümlələrin adı çəkilmişdi. Ona görə bir düzgündür. 2-ci də as the manager was in need of break himself. Çünki menecerin özünün fasiliyə ehtiyacı var idi. Xeyr, yanlışdır. 3-dən as the manager saw the protégé productivity manager ə, fəaliyyəti gördü. Hə, bəli, vardı. Yəni o deyirdi ki, qadınlar özlərini daha cümlə, daha təravətli hiss, et, hiss etsinlər və bir də orada mə, sonda isə məhsuldarlığı görürdü. Yəni buna görə də ə, hər kəsəm kofe fasilələri verməyə başlamışdı. Yəni 3 düzgün variant. Mən 1 yazmaq istirdim. 1, 3 bu 1-dir. Aha, they because women need time to take care of their husband. Çünki qadınların öz həyat yoldaşlarına baxmaq üçün, öz həyat yoldaşlarının qarsını çəkmək üçün onların vaxta ehtiyacı vardı. Xeyr, belə bir şey ümumiyyətlə yox idi. Bir üç, düzgün cavab C variantı. Baxaq 83-cü sualda. 83-cü sualda cümlə tamamlamadı. All coffee makers are required to make the coffee. Bütün kofe düzəldənlərdən tələb olunurdu ki, öz kofələrini düzəltmək üçün tələb olunurdu. Nə tələb olunurdu? Cümlənin ardını mən sizə göstərim. Baxın, 83-cü tapşırıqda düzgün cavaba. To make the coffee to mix the coffee with the same kind of coffee pots and in the same way bütün kofe düzənlərindən bir şey tələb olunurdu ki onlar eyni fincanda yəni eyni qabda kofelərini düzəlsinlər eyni yolla düzəlsinlər də yəni hər kəsdə ədalətlik olsun yəni fərqli olmasın bu hissə həmin adını çəkmişdi. Bütün demək düzəldənlərdən nə tələb olunurdu? Eyni kofe qabında və eyni yolla öz kofelərini düzəlsinlər, çünki onda ədalətli olardı. Baxaq növbəti 84-ə. A 84-də yenə suala düzgün cavab ə, istəyir bizdən. Why did Norwegian housewives take breaks during their work? Nəyə görə Norveçli qadınlar öz işləri ərzində fasilələr götürürdülər? Niyə nəyə görə Norveçli qadınlar öz işləri ərzində fasilələr götürürdülər? Orda var idi ə, həmin cümlə eyni. Baxın, ə, uşaqlarına baxmaq üçün mən göstərəm. These women took breaks during the day work to cook tea and take 10 uh, cylinder and make fresh coffee. Bu qadınlardan işləri arasında fasilə bu qadınlar işləri arasında fasilələr götürürdü. Uh, sonra took tea and prepared meals, cooked food, checked on their children and made clean coffee. Yəni 84-ün cavabı bu hissədir. Bu cümlədir. 85-də related one adjective from the passage that describes coffee machines e, coffee maşınları sözünü təsvir edən sifət yazmağımız, yazmağımızı istəyir orada favorite coffee machines favorite yəni düzgün cavab sevimli biraz böyüyə yazdım mən balaca yazdım bunu ha favorite coffee machines 85-in cavabı favorite Bu qədər əziz şagirdlər, ümid edirəm ki, faydalı olar hər biriniz üçün. Baxmağı tövsiyə edirəm, əsas da 11-ci siniflər. Oldu, çox sağ olun.